Riyaziyata ait bütün mövzuları, tapşırıkları YouTube kanalımıza abone olup izleyin, öğrenin. Salam, hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə bərabər yanlış bucağın xassələrini öyrənəcəyik. Bu bərabər yanlış bucaqdır. Yəni yan tərəfləri bərabər olan üç bucağa bərabər yanlış bucaq deyilir. Burada AB və BC bərabər yanlış bucağın yan tərəfləri bir-birinə bərabərdir. AC oturacaqdır. Bucaq A və bucaq C isə oturacağa bitişik bucaqlardır. Bərabər yanlış bucaqda oturacağa bitişik bucaqlar bir-birinə bərabərdir. Təpə bucağı isə bunlardan fərqlidir. Təpə bucağı da bunlara bərabər olduqda artıq bərabər tərəfli üç bucaq alınır. Hər üç tərəfi bir-birinə bərabər alınır. Bərabər yanlış bucaqda deməli oturacağa bitişik bucaqlar bərabər, yan tərəflər bərabər. Bərabər yanlış bucağın bir xassəsi də var. Bərabər yanlış bucaqda təpə nöqtəsindən oturacaq, bu təpə nöqtəsidir. Bu təpə nöqtəsindən oturacağa çəkilmiş median, median oturacağı yarı bölür. Həm hündürlükdür, həm perpendikulyardır yəni. Həm də tən böləndir, həm də tən böləndir. Bu təpə bucağını yarıya bölür. Bu da oturacaq bucaqları. Oturacaq kiçik bucaqlar bir-birinə bərabər. Deməli, bərabər yanlış bucaqda təpə nöqtəsindən çəkilmiş median həm hündürlükdür, həm də tən bölən. Bu, bərabər yanlış bucağın əsas xüsusiyyətlərindən biridir. İndi keçək tapşırıqlara. Nömrə 4. Damalı dəftərdə bərabər yanlış bucaq və onun təpə bucağının tən bölənini çəkin. Üç bucağını adlandırın, kongruent bucaqları və xəttləri göstərin. Bu şəkildə bizdən istəyir. Şəkil 8 bu şəkildə. Deməli, oturacağı götürək bu şəkildə. Burada damaları sayıb götürək. Burada, deməli, bir oturacaq olsun, bir təpə nöqtəsi oturacağın bu olsun. 2, 4, 6. Bu orta nöqtə. 2, 4, 6. Bu da digər təpə. Digər oturacaq bucaq nöqtəsi. Təpə nöqtəsini də götürək bu. İndi bunları birləşdirək. Bunu adlandıraq A, B, bu da D. A, B, D. Bu təpə nöqtəsi. Oturacaq bu yan tərəflər. Yan tərəflər bir-birinə bərabər. B, D oturacaq A təpə nöqtəsi. Bu bucaqlar, oturacaq kiçik bucaqlar bir-birinə bərabər. B, D oturacaq fərqli. Kongruent bucaqlar. Bucaq B kongruentdir. Bucaq D ilə. Ən əvvəl göstərməli yan tərəflərini. AB kongruentdir AD ilə. AB kongruentdir AD ilə. Yan tərəflər kongruent. Oturacaq kiçik bucaqlar bir-birinə kongruent. Bucaq B, bucaq D ilə. Nömrə 5. Bərabər yanlı AB seç bucağını AB oturacağına CK tən böləni çəkilmişdir. Bu şəkildə CK tən böləni çəkilmişdir. AB-nin uzunluğu 1-ci 12 santim. AB-nin uzunluğu 1-ci 12 santim. 2-ci 25 mm. 3-cü 14-14 santim olduğu məlumdursa AK və BK parçaların uzunluğunu müəyyən edin. CK tən bölən, CK tən bölən. Bunu çəkək. CK tən bölənini çəkək. Bu olsun K nöqtəsi. Bu tən böləndir. Bu bucaq bu bucağa bərabərdir. Bərabər yanlış bucaq olduğu üçün tən bölən həm median, həm də hündürlükdür. Həm də mediandır. Bu tərəfdə, bu tərəfə bərabərdir. AK bərabərdir KB-yə. Birinci, AB 12 santim olarsa, bizə deyir ki,
AB'nin uzunluğu, AK ve BK parçalanan uzunluğunu tapın. AK ve BK birbirine beraberdir. Tembörler hem de medyandır. Yazdık birinci üçün. AK beraberdir BK'ya. O da beraberdir. AB'nin, bu buna beraber olur. AB'nin yarısı 12 bölü 2, 6. İkinci al üçün. Yine AK beraberdir BK. O da beraber. 25'i yarı bölürük. 12 tam. Birincisi santimetredir. İkincisi 12 tam onda 5 milimetre. Yine üçüncü üçün AK beraberdir BK. O da beraberdir. 14 tam onda 4'ü 2'ye bölende 7 tam onda 2 santimetre. B bendinde göre ne deyir? Beraber yanlı ABC üç bucağının AB oturacağına CK tembörlerini çekilmiştir. CK. Yine çekeyim CK tembörlerini. Tembölen bucağı yarı böldü. Bu CK. BK'nın uzunluğunun, BK'nın uzunluğunun birinci 3 tam onda 4, ikinci 5 milimetre, 4.5 santimetre AB oturacak uzunluğunu tapın. Bu tembölendi. Beraber yanlış bucak olduğu için beraber yanlış bucakta tembölen hem hündürlüğü hem medyandı. Bize medyan lazımdı. Bu taraf beraberdi bu tarafa. Deməli BK əgər 3.4 isə AB onun 2 misli. AB bərabərdir. 2 vurulsun 3.4 o da bərabərdir. 6 tam onda 8 santimetr. İkinci al üçün. BK 5 millimetr. BK 5 millimetr isə AB onun 2 misli. 2 vurulsun 5 bərabərdir 10 millimetr. Üçüncü. BK bərabərdir 4 tam %45 santimetr. AB beraber 2 vurulsun, 4 tam %45, o da beraberdir, 8 tam onda 9 santimetr. 8 tam onda 9 santimetr oldu AB. Nömrə 6. Beraber yanlış bucağın oturacağına piçik bucaqların xasiyyətlərini şərt və hökm müəyyən edin, onların yeni dəyişirək teoremi söyləyin. Bərabər yanlış bucaqda oturacağı bitişik bucaqlar bir-birinə bərabərdir. Bunu yerini dəyişsək, əgər üç bucaqda iki bucaq bir-birinə bərabərsə, həmin üç bucaq bərabər yanlıdır. Və həmin bərabər tərəfləri, bucaqları birləşdirən tərəf isə oturacaq adlanır. Üç bucaqda iki bucaq bir-birinə bərabərsə, həmin üç bucaq bərabər yanlıdır. Onun təsir teoriya mohudur. Həmin bərabər bucaqları birləşdirən tərəf, həmin bərabər yanlış bucağın oturacağı, onun qarşısındakı təpəsi təpə nöqtəsi adlanacaq. Nömrə 7. MNK üç bucağının MC tənbölərini çəkilmişdir. Bucaq N bərabərdir, bucaq K olduğu məlumdur. MN bərabər, konqruent MK olduğunu ispat edin. MN, MK, MN. MK, yanların bərabər olduğunu yəni. Bucaq M, bucaq K'ya bərabərdir. N, MC'də tən bölən. Bizə deyir, M'nin MK'ya bərabər olduğunu ispat edin. Deməli, bu üç bucaqda N, MC bucağı K, MC bucağına bərabərdir tən bölənin yaratdığı bucaqlar olduğu üçün. N bucağı K'ya bərabərsə, bu bucaqlar da bir-birinə bərabər olacaq. Bunu 2 dənə ilə izləyək, bunu 3 dənə ilə. Bu bucaqlar da bir-birinə bərabər olacaq. Deməli, bucaq N, C, M konqruentdir. Bucaq K, C, M ilə. K, C, M ilə. Əgər bu bucaq bərabərsə, bu bucağa, bu bucaq bu bucağa bərabərsə, MC tərəfi ortaq tərəf olduğu üçün bucaq, tərəf bucaq əlamətinə görə B, T, B-yə görə M, N, üç bucaq yazaq, üç bucaq, M, N, C konqruentdir, üç bucaq M, K, C ilə, üç bucaq M, K, C ilə, bu üç bucaqlar konqruentdir. Konqruent olduğu üçün bütün uyğun tərəfləri bərabərdir. Konqruent olduğu üçün M, N konqruentdir.
MK'ya. MK'ya. Bu üç bucaqların bərabərini ispat etdik və ona görə də bu tərəflər də bərabərdir. Bu indən sonra ümumiyyətlə bilməliyik ki, bərabər yanlı üç bucaqda yan tərəf iki bucaq bərabərsə, o üç bucaq bərabər yanlıdır. Həmin bərabər bucaqları birləşdirən tərəf isə oturacaqdır. Digər təpə onun qarşısındakı təpə isə təpə nöqtəsidir. Bərabər yanlış bucağın. Nömrə 8. Bərabər yanlış bucağın təpə bucağının 30 dərəcə, 120 dərəcə C bəndi, 90 dərəcə olduğu məlumdur. Oturacaq ki, bucaqların hər biri neçə dərəcə olar? Birinci, təpə bucağı 30 dərəcə isə oturacaq ki, bucaqları tapmaq üçün 180-dən çıxmalıyıq 30-u. Yüz əlli dərəcə A ilə B-nin cəmidir. Bərabər yanlış bucaqda oturacaq ki, bucaqlar bərabərdir. 150-ni də yarıya böləndə A və B bucaqları alınacaq. Bucaq A bərabərdir, bucaq B, o da bərabərdir. 150 bölü 2 bərabərdir, 75 dərəcə. Burada yenə də 180-dən 120-ni çıxsaq, təpə bucağı 120-dir deyir. Alınır 60 dərəcə. 60 dərəcə 2 oturacaq bucağının cəmidir. Bu bucaqlar da bir-birinə bərabərdir. Bucaq A bərabərdir bucaq B-yə, o da bərabərdir 60 bölü 2-yə, o da bərabərdir 30 dərəcəyə. Bunlar oldu 30 dərəcə. Burada oldu bunlar 75 dərəcə. Əgər 90 dərəcədirsə, yenə də 180-dən 90-ı çıxırıb, bu iki bucağın cəmi alınacaq. Bu bucaqlar bir-birinə bərabərdir. Bucaq A plus bucaq B bərabərdir. 180-dən 90-ı çıxırıq, 90 dərəcə. Bucaq A bucaq B-yə bərabər olduğu üçün bucaq A bərabərdir bucaq B, o da bərabərdir 90 bölü 2, o da bərabərdir 45 dərəcə. Nömrə 9. Bərabər yanlış bucağın oturacağına pişki bucaqlardan biri 89, 120, 90 ola bilərmi? Fikrinizi əsaslandırın. Birinci, 89 olsa 89 ilə 89-un cəmi eləyir 180, 178. Yerdə qalan üçüncü bucağa 2 dərəcə yer qalır. Bəli, 89 ola bilər. Bizə hansı bucaqları deyir? Oturacağı kiçik bucaqlardan biri. Bəli, bu bucaqlar deyir. 89 ola bilər. 120 dərəcə. 120 dərəcə oturacağı kiçik bucaq olsa digər də 120 olmadı. 120 ilə 120, 240. 180-i keçdi. Ola bilməz. 120 ola bilməz. 90 dərəcə. Oturacağı kiçik bucaq. Bu da 90, bu da 90. Bir bərabər olmalıdır. 180, üçüncü bucağa yer qalmır. Ola bilməz oturacağı kiçik bucaqlar 90 dərəcə. B bəndi. Bərabər yanlış bucağın oturacağına kiçik bucaqlarından biri 30 dərəcə, 28 də 79 olduğu məlumdursa, üç bucağın təpə bucağını təyin edin. Oturacağa kiçik bucaqlarından biri 30 dərəcəsə, deməli bu. 30 ilə 30-u toplayıb 180-dən çıxmalıyıq. Bucaq A 30-dursa, deməli, bucaq C bərabərdir 180 çıxılsın, bu 30, bu da 30, 60. Bərabərdir 120 dərəcə, bizə təpə bucağını tapın deyir. Əgər 28 dərəcəsə, bucaq C 180-dən çıxmalıyıq, bu 28-sə, bu da 28, 56-nı. O da bərabərdir. 180-dən 56 çıxanda 124 dərəcə təpə bucağı. Üçüncü, 79-sa bu da 79. Bucaq C bərabərdir. 180 dərəcə çıxılsın. Bu 79-sa bu da 79. Oturacaq ki, bucaqlar bərabərdir. 79 ilə 79-un cəmi 158 dərəcə. 180-dən da 158 çıxanda 22 dərəcə təpə bucağı oldu. Hər bir varianta görə tapdıq. Nömrə 10. Samir bərabər yanlış bucaqlı
Düz bucaq, üç bucaq, iki bucaqların hər birinin 45 dərəcə olduğunu söylər. Onun fikri doğrudurmu? Bərabər yanlı düz bucaq, üç bucaq. Bu bucaq 90 dərəcə. Təpə bucağı, bir bucağı 90-sa, digər bucaqlar oturacaq iki bucaqlar kimi qala bilər. Bu bucaqlar da bir-birinə bərabər olmalıdır. 180-dən 90-ı çıxıb yarı bölməliyik. Bucaq A bərabərdir bucaq B-yə, o da bərabərdir. 180-dən 90-ı çıxıb 2-yə böləndə bucaq A ilə bucaq B alınacaq. 180 çıxılsın 90 bölü 2 bərabərdir. 90 bölü 2 bərabərdir 45 dərəcə. Bəli, hər bir bucaq 45 dərəcədir. Doğru söylüyür. Nömrə 11. Aşağıdakı şəkillərə əsasən üç bucaqların bucaqlarını müəyyən edin. Deməli, bu bərabər yanlış bucaq. Bu açıq bucaqdır. Bu 125-sə 180-dən 125 çıxıb bu bucağı tapırıq. 180-dən 125 çıxanda qalır. Bura 55 dərəcə. Bunlar bərabər yanlardırsa, bu da digər oturacaq kiçik bucaqdır. Bu bucaqlar bərabərdir. Bu da 55 dərəcə. Bizdən soruşur bucaqlarını. Bunlar 55-sə oturacaq kiçik bucaqlar. Təpə bucağını tapmaq üçün 55 ilə 55 toplayıb 180-dən çıxmalıyıq. 55 ilə 55 110, 110-dan da 180 çıxanda, 180-dan da 110 çıxanda eləyir 70 dərəcə. Burada bu bucaqlar qarşılıqlı bucaqlardır. Bu 44-sə bu da 44. Bu bərabər yanlardırsa, bu oturacaq kiçik bucaqlar bərabərdir. Bu 44-sə bu da 44. Təpə bucağını tapmaq üçün 44 ilə 44-ü toplayıb 180-dən çıxmalıyıq. 44 ilə 44-ün cəmi 88, 180-dən da 88 çıxanda 92 dərəcə. Təpə bucağı 92 dərəcə. Bu üç bucaq 32 dərəcə. Bu bucaqlar qarşılıqlı bucaqlardır. Bu da 32 dərəcə. Bu təpə bucağı oldu. Bu oturacaq kiçik bucaqlar bunlardır. Bunlar bir-birinə bərabərdir. Biz 180-dən 32-ni çıxıb yarı bölsək oturacaq kiçik bucaqlar alacağıq. 180-dən 32-ni çıxırıq. Eləyir 148. 148-i də 2-yə böləndə eləyir 74. Oturacaq kiçik bucaqlar 74 dərəcə oldu. Nömrə 13. Perimetri 48 cm olan ABC üç bucağında AB bərabərdir AC olduğu məlumdur. AK mediandır. ABK üç bucağının perimetri 36 cm olarsa AK median uzunluğunu tapın. AK median uzunluğunu deyir. Perimetr ABC, ABC 48. Deməli, bu AK median olduğu üçün bu tərəf bu tərəfə, bu tərəf də bu tərəfə. Biz perimetri yarı bölsək, ABC bucağının AB plus BK tərəfini alarıq. Yazırıq AB plus BK. Perimetrin yarısı. Əgər bütöv üç bucaq 48-sə, bu yan tərəfindən yarım tərəfin cəmi 24-dür. Bu da 24, bunlar da 24. AB plus BK 24. Perimetr ABK 36-dır. Onu da yazaq. AP, ABK, perimetr 3 bucaq ABK bərabərdir. AB, üstə gəl BK, üstə gəl AK. İndi perimetr ABK-nın yerinə 36-nı yazıq. APK 36-dır. Bərabərdir. AB plus BK tapdıq ki 24-dür. AB plus BK. Bu 24-dür. Bunun yerinə 24 yazaq. 36 bərabər 24 plus AK. AK-nı tapmaq üçün 36-dan 24-ü çıxmalıyıq. AK bərabərdir 36 minus 24 bərabərdir 12 santimetr. AK median uzunluğunu tapdıq 12 cm. Nömrə 16. Bucaq A 90 dərəcə, bucaq B 45 dərəcə. A bəndi üçün belə veribdir. A, B, C üç bucağının bərabər yanlı olduğunu demək olarmı? Bucaq A 90 dərəcə, bucaq B 45 dərəcə. Üçüncü bucağı tapmaq üçün bunları toplayıb 180-dən çıxanda
bucaq S də bərabərdir 45 dərəcə olur. Bəli, demək olar. Bərabər yanlıdır. Bəli, bunu demək olar. Bəli yazaq, demək olar. Bucaq B 36, bu C 72. Əgər təpə bucağı 72 olsa, digər oturacaqda 36 olmalıdır o bir bucaqda. Onların da cəmi 72, cəmi 180 etmədi. Lakin təpə bucaq 36 olsa, digər A bucağı 72 olsa, A bərabərdir 72 olsa oturacağım. Görək, 72, 72 elədi 144, 144 ilə 36, 180. Bəli, bir bucağı 36 isə, bir bucağı 72 isə, üçüncü bucağı da 72 olacaq. Buna da bərabər yanlış bucaq demək olar. Burada təpə bucağı, təpə bucaq. Təpə bucaq. A-dır, bucaq A. Təpə bucaq. Burada təpə bucaq. 0 bucaq B. Demək olar, bunu da yazaq, bəli. Demək olar, bərabər yanlış. Üçüncü, 80, 50. Təpə bucaq 50 olsa, oturacaq bucaqların digərdə 80 olmalıdır, bərabər yanlış. 180 ilə 80, 160, 160 ilə 50, gəldi 210. Belə ola bilməz, təpə bucaq 50 ola bilməz. Təpə bucağı 80 olsa, oturacaq bucaqlarının biri 50 isə, o birisi də 50. 50, 50, 80, 180 verir. Bəli, bucaq B bərabərdir, 50 olur. Təpə bucağı olur. Bucaq A. Bucaq A olsa təpə bucağı, bəli, demək olar. Bəli, bərabər yanlış bucaq demək olar. Nömrə 17. Bərabər yanlış bucağın bucaqlarından biri 58 dərəcə, 20 dərəcə, 80 dərəcə olarsa, onun digər bucaqlarını müəyyən edin. Burada neçə al mümkündür? Birinci, 58. Tutaq ki, təpə bucağı 58 dərəcədir. Oturacaq bucağını tapmaq üçün 180-dən 58-i çıxıb 2-yə bölməliyik. 180-dən 58 çıxanda eləyir 122, 122-ni də yarı böləndə, burada düşür 61 dərəcə, burada düşür 61. Bu birinci al. İkinci al, tutaq ki, oturacaq bucaqlar 58-dir. 58, 58. 58 ilə 58 elədi 116, təpə bucağını tapmaq üçün 180-dən çıxmalıyıq 116-nı, o da eləyir. 64, təpə bucaq eləyir 64, 2 al mümkündür, 1 bucaq 58 isə. Buna baxaq, təpə bucağını götürək əvvəlcə 20, B bəndinə. Təpə bucağı 20 isə, 180-dən 20-ni çıxanda 160, 160 da yarı böləndə 80, 80. Təpə bucağı 20 və yaxud oturacaq bucağı 20 olanda 20-dirsə, bu da 20 olmalıdır. Təpə 20 ilə 20-nin cəmi 40, təpə bucağı 180-dən 40 çıxanda 140. 2 al mümkündür bunun üçün də. Üçüncü, buna baxaq. Təpə bucağı tutaq ki, 80. Oturacaq bucaqları 180-dən 80-i çıxırıq, qalır 100, 100-ü yarı böləndə 50, 50 düşür oturacaq bucaqlarına. Digər al. 80 olsun, oturacaq kiçik bucaq. 80 ilə 80, 160, təpə bucağı 20. 180 ilə 160 çıxanda təpə bucağı olur 20. Hər bir al üçün 2 al mümkündür. Nömrə 18. Şəkildə əsasən 3 bucağın bucaqlarını müəyyən edin. Deməli, bu tərəf, bu tərəfə bərabərsə oturacağı kiçik bucaqlar bərabərdir. Bu da olur, qız. İndi bunun üçün yazaq. Oturacağı kiçik bucaqlar bərabər olduğu üçün və bucaqlar cəmi 180 olduğu üçün. X plus X plus 2X yazıq 2X plus X plus X bərabərdir 180. 4X bərabərdir 180. X bərabərdir 180 böl 4, 45 dərəcə. Bu oldu 45, 2X oldu 90. Bu da 45. Bu hal üçün. Əgər bu tərəf bu tərəfə bərabərsə, oturacaq bucaqlar bunlar olur. Bu X isə bu da X olur. Bucaqlar cəmdə 180. X
plus idis plus 4 idis. Bərabərdir 180 dərəcə. 6 x bərabərdir 180 dərəcə. X bərabərdir 180-i 6-ya böləndə 30 dərəcə. Bu oldu 30 dərəcə. Bu da oldu 30 dərəcə. 4 x oldu 4 x 30 120 dərəcə. Təpə bucağı da 120 dərəcə. Bu bərabər tərəf bu tərəfə bərabərsə oturacağı kiçik bucaqlar bərabər. Bu da olur x. Deməli yazırıq x plus x plus 2x. Bucaqlar cəmi 180. 5x bərabərdir 180. x bərabərdir 180 bölünsün 5. 36 dərəcə. Bu da 36. Bu da 36. 3 vurulsun. 36 eləyir 108. Təpə bucağı da 108 dərəcə. Nömrə 19. Təpə bucağı 36 dərəcə olan bərabər yanlı ABC üç bucağının oturacağındakı bucaqlarından birinin tən bölənini çəkin. Yeni alınan üç bucağın bucaqlarını müəyyən edin. Təpə bucağı 36, oturacağın bir dənə tən bölənini çəkin. Bunu transporter ilə də çəkə bilərsiniz. Qurmadır bu, qurma üçün. Bir təqribi çəkək bunu, bizə dəqiq lazım deyil. Bunun tən bölənini çəkək. Göylə eləyək. Bu tən bölə. Bu tərəf, bu tərəfə bərabərsə oturacaq bucaqlarını tapa bilərik. 180-dan çıxarıq 36-nı. Bucaq C. Bucaq C bərabərdir. Bucaq B-yə, A, B, C-yə, A, B, C-yə o da bərabərdir. 180-dan 36-nı çıxıb yarı bölsək, bu bucaqlar alınacaq. Yazaq, 180 çıxılsın 36 dərəcə, bölünsün 2, o da bərabərdir. 180-dan 36 çıxanda 144 bölü 2, o da bərabərdir, 72 dərəcə. Bu bucaq oldu 72 dərəcə. Bu 72 dərəcə olanda bu da 72-dir. Bucaq B də 72-dir. Oturacağa kiçik bucaqlar bərabərdir. Bu da tən bölən olduğu üçün, iki bərabər bucaq ayırdığı üçün 72-nin yarısı 36 dərəcə, 36 dərəcə. İndi bu bucağı tapaq. Bunu adlandıraq BK. Bucaq BKC. BKC bərabərdir 180 dərəcədən çıxacaq bu iki bucağın cəminə. 36 plus 72 o da bərabərdir. 180 dərəcə çıxılsın. 36 ilə 72 108. O da bərabərdir 72 dərəcə. İndi tapaq bucaq AKB-ni. Bucaq AKB bərabərdir. Bu üç bucaq üçün. Bu üç bucağın bucaqlarının cəmi 180. 180-dən 36-nın 36-nın cəmini çıxmalıyıq. 180 çıxılsın 36 dərəcə. Üstə gəl 36 dərəcə. O da bərabərdir. 180 dərəcə çıxılsın. Əslində bunu 72 tapmışıqsa, ehtiyac yoxdur bunu hesablama. Bu şəkildə tapa bilərsiniz. 180-dən 72-ni çıxarsınız. Və yaxud bu açıq bucaqdır. 180-dən 72-ni çıxsaq, bu bucaq alınacaq. Eləyəcək 108 dərəcə. 180-dən 72 çıxanda 108 dərəcə. O da bərabərdir. A, K, B bərabərdir 108 dərəcə. Və hər bir bucağını tapmış olduq.